Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Pakistanlı ərbab Hizir Həyat artıq çəkisi ilə medianın diqqətini çəkib. Bakius xəbər verir ki, 25 yaşlı ərbab hər gün 10.000 kalori qida qəbul edir. Onun yediyi qidalar əsasən yumurta, ət və süddür. 430 kilogram çəkisi olan Həyat media müsahibəsi zamanı powerlifting üzrə çempion olmaq istədiyini bildirib. Mənim məqsədim çempion olmaqdır. Belə bədən və güc verdiyi üçün Allaha minnətdaram. Bu çəkidə özümü olduqca rahat hiss edirəm. Powerlifting üzrə dünya arenasına çıxmağım isə an məsələsidir. Ərbab hər səhər 36 yumurtadan hazırlanan qayğanaq 3 qət yeyir, 5 litr süd içir.